Yuqarqılıq siyanın davamı, hörmətli vətəndaş, bunda. Dövlət İşlər Katibi, yəni bunda görsət. Dövlət İşlər Katibi, Mike Pompeo, yəni bunda görsət. Amerika Cungo Army ilə fikir almaşdırışını kütəyitiş lazım. Bunda almaşdırış krizis dəvrdə daqanışını azaytıdır. Amerika Xoşmiş Tatlının Dövlət Müdafiə Ministri Cəmmətis bunda təkidli Amerika Cungoriya qabı çoxum düşməlliştin dirək bərməkdir. Amerika Cungo əmkarlış alaydığa vaxtda işki dövlət rəhbərlərinin yoxur dərciliklə uçuruşu, işki armiyyəni muqumlaşdırış, qabə işki dövlət münasibiyyəti tərəqi qıldırış, intayim mühim. İşki dövlət oturuz ki, zor ixtilafla cəhət Amerika Xoşmiş Tatlı Dövlət İşlər Katibi Mike Pompeo, bunu da görsət. Mən işki dövlət oturuz ki, zor ixtilafla doğrusu səmimi toxtulub ötdüm. Biz Cüngunun Cənubi Dənizdə davamlı qərbiyləşdiriş hərəkətinin ən sirəyimiz. Biz Cüngunu ötmüşdü bəqəbədləgi əməl qılışqa öndəyimiz. Mən demokratik təyvəmlə bolğan münasibətlərimiz doğrusu toxtulub ötdüm. Dedi və Dövlət İşlər Katibi Mike Pompeo bunda görsətdi. Amerikanın meydanda özgürüş bolmadı. Lekin biz Cüngunun təyvən məsələsi də hərəkətini küçəyitib atqalıqı diqqət qılıb otumuz. Başqalarını məcburlab təyvənin xalqara makamını tarayitib atıdır. Biz Cüngunun davamlıq bəzi dini qrupplağa baş duruş elib beri atqalıqıdın ən sirəb turu atqalıqımızını bildirib gəldik. Cümlədən Hristiyan dini muridləri, Budda dini rahibləri, yəni 800 mindən 1 milyon qıçə uyğurlarının ərkillikdən ayrılıb qalışı qıçə əsravat qallığımızını bildirib gəldi. Bu xilaflar doğrusu yan geçə muxburlarını kütüb eləş yığın cavab qaytırdı. O, mındaq görsətdi. Cüngo, Cənubi Dənizdə zörür bixətərlik əsləhələrini orullaşdırdı. Biz orullaşdırışdan taşqırdın, kəlgən təhdikə təqabül turuşunu göz tutduq. Hər qandaq dövlət, hər qandaq. Bahanı səbəblə bilim, burayınlar birləşdirməsdik lazım. Yancıçıya yanımındaq görsət. Cənubi də qatnaş dəxil təruz qiliş məsələsi mavcud əməz. Ərkən qatnaşını bahanı qilib, hər bir hərəkət qollandıqan işla put dirəb, turalmaydı. Bir vasitə Amerika qartıb atıdı bu qiblən. Şincanda, yəni müstəmlik Uyğuristanda Uyğurlarının kişilik hüquqı məsələsi doğrusu yan geçi mündaq görsətdi. Cüngo kişilik hüquqını hörmət qılıdı. Cüngonun Şincanda yolu qoyub atqan tədbirləri, muqamlıqlı çıxış qılğan turmuş işləri tədbiridir. Cüngonun işki siyasidir. Hər qandaq dövlətlə arlışı hüquqı yox. Təyvən məsələsi yan geçiyə Amerikanın bir cüngu prinsipidə və üç parça ahbaratda belgilənən belgilimələrdə çın turuşun tələb qıldı. Cüngunun dövlət müdafiə ministri Vipin Xı fikir bayan qılğanda, yəni bir qatım təkidləb, davamlıq təkidləb azadlıq armiyamız hər qandaq bədəl töləşki qaramayıb. Təyvənin birliki və bütünlüğünü qoğdaydı dəb görsəm. İşki dövlətinin xisat qrupları uçuruşunu küçəyitiş gərək. Bu qətim ki, Amerika ilə Cüngunun ciddi sözü münasibətləri doğrusu söhbət edib verildi. Yalnız ki, mündaq görsək, işki tərəb xisat qrupları uçuruşunu küçəyitişini xalaydı. Kümülü bildiğin məsələrdə məsləhət işidir. İşki tərəb qıbıl qılalaydıqan bir layihəni oturuğu qoyuş gərək və ilgiri sürüş gərək. Xəbərdə mündaq görüşüldü. Bu qatım ki, diplomatiya bixətərlik söhbət edin ki, Amerika Cüngu İxtisad qrupları yəni söhbət ötküzüşü mümkün.